polislər töküldülər. Məni yoldaşımdan ayırmağa çalışdılar. Yəni bu da biraz müqavimət göstərdi. Mən də maşını basıb aparıb ruhi dispanserə apardılar. Mənim anama 75 yaşlı qadına deyir ki, təqramiz, pis-pis, əxlaqsız sözlər deyir. Hələ demişdi ki, səni vuraram. Elə deyilmi? Xədisə xanım özü də danışır. Və buna da Qadif deyir ki, sən talışların başı 12 kimi işləyirsən, başı xarab adamsın. Dəvət eləyəndə biz dedik ki, yəqin sülh olacaq da, barışaq. Mən də dedim, ay Rəcəb müəllim, bizim problemlər də həll elə filan. Da bu işlər də qutarsın, geçsin. Hansı başqa bu problemlərdən danışmışsınız? Tərbiyəsiz, otur aşağı. Bu sözü bu olur. Və sən dəlisən. Buna da iblis deyir. Ötən həftə Xalqla Bir Arada proqramında şikayətçi kimi çıxış edən Mircəfər Hüseynzadə və həyat yoldaşı Xədicə xanım Hüseynzadə Qazax rayonunun icra başçısı Rəcəb Babaşov tərəfindən rayondan sürgün edildiklərini icra başçısının onları təhqir etdiyi haqqında iddialar səsləndirərək canlı yayın vasitəsilə ölkə rəhbərliyinə şikayətlərini bildirmişdilər. Şikayətdən qorxum yoxdur. Kimə də yazırsan yaz, kanallara çıxırsan çıx, amma Qazax rayonu tərk elə. Sizi burada məhv eləyəcəm. Gedin, Bakı şəhərində. Hə, məhv eləyəcəm. Ya Bakı şəhərindən, ya Şəmkirdəmi, harada yaşayırsınızsa yaşayın, orada müraciətlərinizi eləyin. Məsələ ilə bağlı kanalımızla əlaqə saxlayan Qazax rayonu icra hakimiyyətinin rəsmisi Adil Vəliyev vətəndaşın şikayətinin əsassız və qərəzli olduğunu bildirib. İcra hakimiyyətinin rəsmi mövqeyini sizə təqdim edirik. Qazax rayon icra hakimiyyəti olaraq Kanal 13 internet televiziyasında 20 yanvar 2022-ci il tarixdə yayımlanan Rəcəb Babaşov ya rayonu tərk edin, ya da sizi məhv edəcəm. İcra başçısının sürgün etdiyi ailə danışır başlıqlı video material yayımlanmışdır. İnternet televiziyasında qarşı tərəfin mövqeyini göstərmədən bir videonun yayımlanması bizdə təəssüf hissi doğurur. Odur ki, Qazax rayon icra hakimiyyəti olaraq bizim də mövqeyimizin işıqlanmasına şərait yaratmağınızı sizdən xahiş edirik. İcra hakimiyyəti olaraq bildiririk ki, Kanal 13 TV-də Mircəfər Hüseynzadə və Xədicə xanım Hüseynzadədən götürülmüş müsahibə ilə bağlı videoda səsləndirilən fikirlər reallıqdan kənardır. Belə ki, Qazax rayon icra hakimiyyətinin başçısı Rəcəb Babaşov haqqında səsləndirilən fikirlər, o cümlədən güya o ailəni qəbul edərkən şəxsiyyəti alçaldan ifadələr işlətməsi, iblis deməsi, tərbiyəsiz deməsi kimi hallar olmamışdır. Ailə maddi vəziyyətinin pis olduğunu deyir. Bununla bağlı onu deyə bilərik ki, Hüseynovlar ailəsi 2022-ci ilin yanvar ayının birinə dək hər ay dövlətdən aldıqları əmək haqqı, əlillik müavinəti və pensiya ilə birlikdə ailənin ümumi büdcəsi 1290 manat təşkil etmişdir. Hüseynzadə Mircəfər, Qazax şəhəri Əhməd Seyidov küçəsi, döngə 3, ev 46 ünvanına bitişik zəbt etdikləri ərazidə 2015-ci ildə qanunsuz tikdirdiyi yaşayış evinin üzərinə günbəz və digər atributlar qoyaraq qanunsuz məscid kimi istifadə etməyə başlamışlar. Bu qanunsuz əməlin qarşısı 2016-cı ildə Qazax rayon icra hakimiyyəti və hüquq mühafizə orqanları tərəfindən alınmışdır. Məlumat üçün onu da qeyd edək ki, hazırda Qazax rayon ərazisində 4 məscid fəaliyyət göstərir.